AZHKS TV kanalından hər kəsə salamlar dostlar. Bugün biz sizlərlə Subway Surf oyununu sındıracaq. Bunun üçün bizə Lucky Patcher və Subway Surf'un özü lazımdır və daxil olaraq Subway Surf'a və baxaq görək mənim nə qədər pulum var. Gəlin gözləyə açılmasını. Bəli, hazırda burada basırıq niyə və görürük ki, mənim 10 coinsim var, 5 dənə də case, yəni haçar var. Oyundan çıxırıq və Lucky Patcher'a daxil oluruq. Lucky Patcher programa daxil oluruq. Bəli, və Subway Surf'u tapırıq. Basırıq menu başlayı 3-cüyə, yəni. Burada da inap və level'ı, yəni 3-cüyə, yəni. Və basırıq propagate. Bəli, məndə içəndə və giririk Subway Surf'ə. Və də yükləndi, gözləyir açılmasını. Səsini azaldaq və girək mi. Və burada üstə göşərisi var, ona basırıq. Və ən yuxarısı Vault of Coins'a basırıq və gözləyirik Contacting Play. 3-cüyə basırıq, yəni Автопокупка с текущими настройками daya basırıq. Və gördüyünüz kimi pulum çoxaldı və bundan sonra qədər istəyirik ona basırıq və Contacting Google Play və yenə də pulumu atdı və daha sonra Create of Keys, yəni haçarlardan 650 haçar verəcək, yenə Автопокупка с текущими настройками və daya basırıq. Və gördüyünüz kimi 655 haçar oldu, çünki 5 haçar məndə var idi. Və gördüyünüz kimi çitimiz ağında istəmişdilər. Əgər bu videonu bəyəndinizsə, like qoymağı unutmayın və kanalıma abunə olmağı da unutmayın. Böyle sağ olun, salamat.